Sabiq Nəqliyyat Naziri Ziyan Məmmədov hazırda kənd təsərrüfatı işləri ilə məşğul olub. Bu barədə Unikal Orqu Ziyan Məmmədovun özü məlumat verib. Mən evimdəyim, kənd təsərrüfatı işləri ilə məşğul olurum. Əkib becərim, artıq mənim başqa fəaliyyət növüm yoxdur. Rayonda arpa, buğda, yonca əkirəm. Mal qaram var, dolanmaq lazımdır. İndiki dövrdə dolanmaq asan deyil. Təsərrüfatımda insanlar işləyir. Bu, həmin ərazidə yaşayan insanların işlə təmin olunmasına dəstəkdir. Mən təbiətcə bekar qalmağı xoşlayan adam deyiləm. İşləmək istəyən insanlar üçün gözəl şərait qurulub. Cənab Prezidentə bu cür şərait qurduğuna görə təşəkkür edirəm.